Hər vaxtınız xeyir olsun, əziz şagirdlər. İstəyirəm bu gün sizlər üçün duzlar bölməsində səhifə 244-də 45-ci testə izahatını verim. Deyil, 1 mol dəmir 3 hidroksidlə 45-ci testə baxırıq, səhifə 244. Toplu qarşınızda olsun uşaqlar izləyən zaman. Deyil, <coughs> 1 mol 1 mol dəmir hidroksidlə Fe(OH)3-lə, 1 mol nitrat turşusunun qarışıqlı təsirindən hansı duz alınar. Uşaq, bu tip testlərdə nəyə diqqət eləmək lazımdır? Təbii ki, burada dəmirin valentliyi 3-dür. NO3 gəlib burada birləşməyə özdə 1 bir mol NO3 birləşdirəcək özünə. 1 bir mol NO3-ün də valentliyi 1-dir. 1-i vurdum 1-ə, 1 bir valentli 1 dənə NO3 birləşdirirsə, deməli bu dəmir özün tərkibindən 1 dənə OH-nu çıxartmalıdır. Çünki 1 dənə OH-ın 1 valentli, 1 dənə NO3-ün isə 1 valentli. Yəni heçsizə qutaracaqdı. Yəni dəyişdirsə 1-ə 1-ə burada problem olmayacaq. 1 dənə NO3 gəlsə birləşmə 1 bir dənə OH çıxacaq, yerdənə qalacaq Fe(OH) İ2 və NO3 birləşəcək. Gördüyünüz cavab burda olacaq. A variantı. Sizlər üçün izah vermək istəyirəm. Təbii ki, verdiyim izahlar uşaqların səhfləri üzərində qurulan test nümunələridir. Onların təbii ki, xahişlə bunların izahatını verirəm bu testlərin. Ona görə ardıcıllıq burda pozulur. 94-cü məsələ testə baxaq. 94-də deyir ki, səhifə 247-də. 1 mol sulfat turşu ilə 1 mol H2SO4-lə aha. 1 mol natrium OH-ın qarışıqlı təsirindən alınan duzun adı və Onun içməməli köçləsini deyir hesablayın. Uşaqlar, 1 mol NaOH gəlmir, o, gəlmi, o deməkdir ki, bir valentli metal gəlirsə bir dənə hidrogen çıxacaq kənara. Çünki bu biri çıxmalıdı ki, bir dənəsi gəlsin. Əgər 2 mol gəlsəydi, 2 dənə natrium gəlsə 2 hidrogen çıxacaqdı kənara. Və burada bir natrium gəlirsə birləşmə bir hidrogenli HSO4 verəcək. Bir hidrogenli verdinə qaldı HSO4 və bir dənə natrium buna birləşəcək. Alınan duzum natrium HSO4. Çıxan bir dənə H ilə də bir dənə OH birləşib su əmələ gəlir ətirəcək. Və burada deyə bilərsiz ki, müəllimə bizə verilən nisbi maya xüsusəsi sulfat turşusundadır 98. 40sə natrium ohun MR-idir. Bizə amma istəyir ə, bu duzun, alınan duzun nisbi molekul kütləsini. Bəs biz bunu necə hesablayaq? Şu an nəzərinizə çatdırmaq istəyirəm ki, reaksiyaə girən maddələrin fikir verək kütlələri cəmi alınanın kütlələri cəminə bərabər olacaq. Düzdür? Deməli bunun MR-i nə qədər olacaq? Bu ikisinin cəminə bərabərdir. 98-in üzərinə gələcəyəm 40, 98-in üzərinə gələcəyəm 40 və çıxacağam bir dənə suyun kütləsini. Yəni burdan da MR-ni tapacam 120 və duzun adı nə olacaq? Natrium hidrosulfat. Natrium hidrosulfat. Testi 98-ci testdə 98-ci məsələdə deyir ki, uşaqlar, görək nə deyir. 98-ci məsələdə deyir ki, kalsium karbonat və bari meto4-dən ibarət 5 qram qarışığın üzərinə 98 səhifə 247-dən gedir söhbət, duzlar bölməsindən danışırıq. Kalsium karbonat və bari meto4 verilib bizə. Bari meto4, tamam. İkisinin bir yerdə 5 qram qarışığı verilib. Olsun. Deyir, bunların üzərinə artıq miqdarda nitrat turusu əlavə etdikdə, bunun üzərinə HNO3 əlavə etdikdə alınacaq kalsium 2 minots, 2 dəfə. Üstə gələk karbonat turşusu H2SO4 H2CO3 verəcək. Karbonat turşusu verəcək ki, o da karbon qazı və su şəklində ayrılır. Tamam. Və burada əmsallaşdıranda bura belə 2 yazacağıq. Bunun zərinə nitrat turşusu gələndə isə barmiöstə çökmütdü, həm də sulfata NO çıxara bilməz. Bu reaksiya getməyəcək. Deyir, bu zaman 448 ml qaz ayrılmışdır. Hanı burada mənim qazım? Reaksiya alınan bu getməyib. Burada da alınan qazım deyib odur 448 ml. Tamam deyir e, qarışıqda neçə qram bari meso4 olmuşdur? Bunun deyir kütləsini hesabla. Sual. İndi mən nə edəcəyəm uşaqlar? 448 ml ml litrə çevirmək üçün mütləq olaraq 448-i böləcəyəm 1000-ə. Bu eləyəcək 0.tam 448 1448. Tamam. Altta yazasam 1 moldu deyə 23,4 litr. Burada yazasam x qram, buraya yazasam 100. Bunun MR-idir. Kalsium karbonatın MR-in sənə veriblər. Gəlin görək bu ikisi bir yerdə 5 qramdır. Mən kalsium karbonatın kütləsini tapsam, CO2-yə görə. 5-dən bunu sıxsam bari met4-ün kütləsini taparam da. Nə var ki? 0,448, yəni 1448-i vuracağam 1000-ə, böləcəyəm 22,4-ə. Cavabı çıxdı burada. X-in kütləsini, kalsium karbonatın kütləsini tapdım iki. Onda bu birləşmədə n bari mesad 4-ün kütləsi nə qədər olar? İkisi bir yerdə 5 qram idi. 2 qramı kalsium karbonat oldu. Deməli 3 qram bari mesad 4-ə düşürdə. Bu qədər rahat. Və növbəti testə baxırıq. Demə 98 olacaq C variantı. Uşaq, növbəti məsələdə nə deyir? Növbəti məsələ 99-cu mə məsələnin izahatını vermək istəyirəm. 99-a baxaq. 99 nə deyir? 162 qram 10 faizli kalsium hidrokarbonat məhlulu üzərinə. Deməli 99. 162 qramın 10%-ni taparam. 162 vurulsun 10 bölünsün 100. Bu nə qədər elədi? 16.2 qram. Gəlin görək indi 16.12 qram deyir kalsium hidrokarbonatın üzərinə, məhlulun üzərinə neçə qram kalsium OH2 əlavə etmək lazımdır ki, normal duzasın. Burda alınacaq kalsium karbonat İste gele. H2O. Bunları inşallah karbon dərsinə də uşaqlı keçəcəksiz ki, hidrokarbonatları karbonat duzuna, normal duzuna çevirmək, ə, çevirmək üçün həmin duzun tərkibindəki metalın qələfsi ilə təsir edir. Təbii ki, natrium hidrokarbonata natrium OH-na, kalium hidrokarbonata kalium OH-na. Və burada həmsallaşdanda 2 kalium, 2 CO3 var deyə bura bir dənə 2 atıram. 2, 4 dənə hidrogen var, bura da bir dənə 2 atıram. Mənə deyir ki, neçə qram Ca(OH)2, x qram Ca(OH)2 əlavə edirəm. Gözüm görür ki, MDL 162 üçün Mən əlavə etməliyəm 74 qram. Burdan da x bərabər nə tapacam? 7.4 qram cavab olacaq, B seçimi variantı olacaq. Bu qədər rahat. Sonra növbəti məsələyə baxaq uşaqlar. Növbəti məsələdə deyir ki, 2 mol kalsium hidroksidlə 102-ci məsələdən söhbət gedir. 2 mol kalsium hidroksidə 2 mol karbon dioksidin reaksiyası ilə alınan duzun formulunu və kütləsini müəyyən edin. Ca(OH)2. Tamam, üzərinə özə 2 mol götürülüb. Aha, və 2 mol da karbon dioksid götürülüb. CO2 götürülür. Də reaksiyasına alınan duzun formulunu. Uşaqlar, ümumiyyətlə burdan alınan duzun formulu hansı formada olacaq? Gəlin ona yanaşaq. 2 mol, 2 mol götürülübsə 1-1 nisbətində təbii ki, bu 1-1-də eyni mol miqdarında götürülübdür. Eyni mol miqdarında da baxın, fikir verin. Ca(OH)2-yə diqqətli olun. Üzərinə gəlirəm CO2 Birin birə mol miqdarında gedəndə burada alınacaq kalsium karbonat plus su. Baxın, bu 2:1 gedə bilər. Bir də kalsium OH2-nin CO2 ilə reaksiyasından alına bilər kalsium HCO3 hidrokarbonat duz əmələ gələ bilər, düzdür? Fikir versəmmi? Burada karbon qazının miqda, karbonun sayı 2-dir deyə bura 2 gedəcək. Birin birə nisbətində deməli mütləq olaraq burada kalsium karbonat əmələ gələcək və su. Çünki 2 mol, 2 mol eyni nisbətli mol nisbətində deməli bu reaksiya tipi olacaq. Əgər 1:2 desəydi artıq hidrokarbon bu naqdəsə götürərdim mən. Deyir alınan duzun formulunu, buyurun duzun formulunu və kütləsini müəyyən edin. Burada indi əmsallaşdırmaya baxıram ki, ehtiyac yoxdur uşaqlar və bunun MR e, bunun mol miqdarı 1 moldur, bunun mol miqdarı 1 moldur. Alınan duzun formulu aha x qram, bunun da MR-i nədir? 100-ə bərabərdir. Və indi 2-ni 1-ə bölürəm, 2-ni 1-ə bölürəm eyni mol nisbətində olduğuna görə ürəyin hansına görə istiyi tənasıbı qur. Və 2-də x-dirsə, məsələn mən tənasıbi bu formaya görə qururam. 2-də x-dirsə, 1-də isə yüzdə x-ə bərabərdir 200 qram nə alınacaq? kalsium karbonat alınacaq. Cavab olacaq nə variantı? e variantı olar. Növbətə baxaq. Növbətə uşaqlar 125-ci məsələni izah vermək istəyirəm mən sizlər üçün. 125-i. Baxaq. 125-dən öncə, daha doğrusu, 103 tipli testlərin izahatını vermək istəyirəm sizə ki, bu tipli testlərdə, bu cürə testlərdə biz hansı üsuldən, hansı variantdan istifadə etsək daha yaxşı olar. Təbii ki, burada hər bir müəllimin özünün izah üsulu və yaxud da özünün müəyyən bir istiqaməti vardır. Mən isə daha özümə uyğun olan bir yolu seçmişəm. Təbii ki, düşünürəm sizlər üçün dinləyən YouTube kanalını izlən yoldaşlar üçün də maraq olar. 113-də deyir ki, 113-də nə deyir? 113-də deyir ki, 2 mol H3PO4-lə, 2 mol H3PO4-lə, 3 mol calcium OH-nin reaksiyasından əmələ gələn birləşmə, ə, birləşməsinin deyə qarşılıqlı təsirindən deyir hansı duz alınar. Uşaqlar, mən ümumiyyətlə bu tip testlərdə şagirdlərimcə nə deyirəm? Deyirəm calcium PO4-lə bilirsiniz ki, 1 calcium PO4-lə birləşib, normal, yəni normal duz əmələ gətirə bilər. Bir calciumun HPO4 duzu ola bilər. Bir də calciumun H2PO4-lə əmələ gətirdiyi duz ola bilər. Və deyir, İrəm bunların tez kənarda peolkasiyum məsələn qələvlərin əsaslarının peodla H3 peodla əmələ gətirdiyi duz soruşlanda tez üç cürdə düz qoş, formulu təyin elə. Bunun valentliyi 2dir, bunun valentliyi 3dür. Oldu Ca3 PO4 2 dəfə. Ca valentliyi 2dir, H peodunun valentliyi 2dir, olduğu kimi qalacaq. Ca valentliyi 2dir, H3 peodunun valentliyi 1dir. Gedəcək mötərizə 2dir. Sonra uşaqlarıma deyirəm, çuşalar, bax diqqət elə. Neçədənə kalsium var? Baxıram 3 dənə. Neçədənə fosforun var? Baxıram 2 dənə. Bax gör su duzun tərkibində 3 dənə kalsium, 2 dənə fosfor var. Və salam. Deməli burdan alınan duz kalsium 3PO4 2 dəfə olacaq. Və təbii ki, oradan da su i+H2O çıxacaq. Növbəti baxaq 125-ci məsələyə uşaqlar. 125-ci məsələdə nə deyir? 125-də deyir ki, Molyar kütləsi 81 qram bölünsün mol olan Hx 125-ə baxırıq. Səhifə söhbət 249-dan gedir. Hx-in MR-i nisbi molekulyar çəkisi 81-dir. Bunun üzərinə gəliblər molyar kütləsi 58 olan YOH2 gəliblər. Bunun da MR-i 58 qram bölünsün moldur. Ə, əsasının reaksiyasına alınan normal duzun molyar kütləsini deyin, hesablayın. Təbii ki, uşaqlar, mən burada görürəm ki, əsas bilirəm ki, bu metal atomdur. Bu da turşuca bu turşu qağdı. Metalın burdan görürəm ki, 2-ni vurdum 1-ə böldüm 1-ə nə düşdü? 2 valentli düşdü. Burada da hidrogen valentliyi 1 idi. Demək x-in də valentliyi 1 idi. Y-ə 2 valent yazıb x-a da 1 valent yazıb formula çıxaram xy2. Üstə gələk 2H2O. Və burada əmsallaşdırmaq istəyirəm. X2 olduğuna görə bura bir dənə 2 atacağıq. 2 dənə hidrogenin 2 dənə burada 4 dənədir. Bura bir dənə 2 yazacağıq. Və nisbi molekul kütləsi 81-dir. Bunu əmsallaşdırmağa da ehtiyac yoxdur belə baxanda. Və burada baxırıq ki, 81-dir nisbi molekul kütləsi. Deməli 1-in üzərinə x gəliblər 1 üsləgə x-dan alıblar 81. 1 nə deməkdir? Hidrogenin hidrogenin nisbi atom kütləsi. Deməli x-in nisbi atom kütləsi nəyə bərabərdir? 80-ə. Burada isə y-ın y-nin üzərinə gəliblər 16 vuraq 2, 1 vuraq 2, yəni 32 + 2 ki, 34 = 58. Burdan y-ı mənə tapdım, 24 tapdım. Və alınan duzum nə oldu? y x 2. Nisbi mürəkkəb hüsrəsini hesablamağa nə var ki? y-in bir dənədir, biri vurdum 24-ə, 24, 24 + 80-i vurdum 2-yə, 160 və burdan alıram ki, duzun nisbi mürəkkəbi 184-ə bərabər olacaq. Bu qədər rahat. Təbii ki, növbəti testdə bununla eyni ilə ana doktor, yəni eyni tip, məsələ tipi sayılır. Xüsusi uşaqlar baxaq 159-a. 159-a oksid əsaslı turşu duzlar, yəni bölməsinin duzlar duzlar qərüzü çıxmayan əsas bölməsi belədir. Əsas növü olan duzlar bölməsində biz baxırıq. Səhifə 251-dən söhbət gedir. 159-cu testə baxırıq. 159-cu məsələdə deyir ki, sink lövhəni quruğuşun 2 nitrat məhluluna saldıqda sink lövhəni salıb la quruğuşun 2 nitrat məhluluna və bu zaman sink plumbum çıxaracaq, alınacaq plumbum üstəgəl sinkənoid 2 dəfə. Tamam. Bu zaman deyir onun kütləsi 142 14.2 qram artmışdır. 14.12 qram artım olub, artıb. Tamam. Deyir bu zaman reaksiyaya neçə qram keçmişdir? X qram sink reaksiyaya yeniämişdir. E, Məhlula x qram sink keçmişdir. Uşaqlara baxırıq, burada təbii ki, həmişə lövhə məsələlərində metallara diqqət eləmək lazımdır. Bunun ayrı 65-dir. Bunun ayrı isə nədir? 207-dir. Başlanğıcda məhlulda təkcənə metalın kütləsi 65 idi. İndi yaranan məhlulda isə 207-dir. Gəlin görək e, məhlulda e, artım nə qədər olmuşdur? 207-dən çıxıram 65 ilə də 142. 14.2 qram artım olanda x qram sink reaksiyaya daxil olub. Ancaq e, fərqi tapıram burada. 207-dən çıxıram e, 65-i belə 142 qram artım olanda isə neçə qram sink reaksiyaya daxil oldu? 65 qram daxil oldu. Buradan da x-i tapıram ki 6.5-ə bərabər də cavab olacaq. Nə? E variantı olacaq. 160 da elə onunla E-nə olduğu kimi olacaq. Uşaqlar mən e, bir də sizin diqqətinizə nəyi çatdırmaq istəyirəm? uşaqlar diqqətli olmaq lazımdır nə də Məsələn, bəzi ə, test tipləri vardır. 304 və 305 tipli testlərin zətn vermək istəyirəm uşaqlar. Ümumiyyətlə o, oksid əsas turşu duz mövzusunda, duzlarda ən vacib olan nəyə diqqət eləmək lazımdır? Təbii ki, bu daha çox 4-cü qrup materialı olaraq və ya da 1-ci qrupa veriləndə 100% uşaqlardan, yəni 90% demək olar ki, bu sualı cavablandırmasında çətinlik çəkəcək. Məsələn, ə, fikir verin 304-cü testə baxın. 304-də səhifə 264-dən gedir. Bizə reaksiyalar verilmişdir uşaqlar. Deyir ki, bu reaksiyalardan əsasiduz, turşsuz və normal duz alınanları deyir müəyyən edin. Uşaqlar A variantında veribdi 1 mol natrium OH + 1 mol H2SO4. İndi mən sizlər üçün bunların hansında hansı duzun alındığını izah verəcəyəm. 1 mol natrium OH + 1 mol kalium OH + 1 mol H2SO4 veribdi bizə. Və C variantında bizə veribdi 1 mol Ca(OH)2, 1 mol Ca(OH)2 + 1 mol H2SO4 görək burdan hansı duz alınacaq? D variantında bizə veribdir 1 mol Ca(OH)2 + 1 mol H2SO4 sulfat turusu və E variantında isə 1 mol Cuprum OH xlorun üzərinə gəliblər 1 mol H brom turşusu gəlib, H brom gəliblər. İndi uşaqlar biz artıq ə, bu mövzunun izahatını keçən zaman biz bildik ki, əgər reaksiyaya girən əsasla turşunun mol miqdarına diqqət eləsək, tərkibində təbii, təbii ki, tərkibində bir OH olan əsaslar, yəni bir turşulu əsaslar əsaslı duz əmələ gətirmir. Bunları heç bir zaman unutmayın. Dövlət imtahan mərkəzi əmsalını böyü verib sizi çaşdıracaq. Eləcə də tərkibində bir hidrogeni olan turşular, yəni bir əsaslı turşular heç bir zaman turşluz əmələ gətirmir. Əmsalını böyü Beləvə səni çaşdıracaq. Diqqətli olsən. Əgər reaksiyadan hansı reaksiyadan turşluz alınar deyirsə, tez bir hidrogenə olan, bir OH olan, bir əsaslı olan turşlar olan cavabı çıxırsan. Sənə əgər şərtdə deyir ki, hansı reaksiyadan əsası duz alınar. Əsası duz alınan sualı verirsə, test tərkibində bir OH olan cavabları çıxırsan. Məsələn deyib bu reaksiyan heç bir zaman əsası duz əmələ gəlməz. Çünki belə reaksiyədə zavaskoy özünün bir OH-ı vardı. Yazılan əmsala aldanma. Bu, bu, bu başqa bir şeydir. Yəni bunu da sizin üçün bir xatırlatma elədim. Və şurada burada baxıram ki, 1 OH var, 2 dənə H var. Deməli, buradan nə duz əmələ gələcək? Təbii ki, turşduz əmələ gələcək. Natrium hidrohidrosulfat duz əmələ gəzə və su çıxacaq. Çünki 1 OH və 2 H-ım varsa, 1 OH-ım var, 2 H-ım var. Hidrogenin sayı çoxdusa turşduza keçsə, bu olacaq turşduz. Sonra digərinə baxırıq. Bağ yadınıza qalsın. Tuşunun üzərinə iki cürə əsas gəlinirsə, mütləq olaraq burdan uşaqla 2 qat duz əmələ gələcək. Natrium kalium sulfat ozu. Hidrogenin biri əvəz olunacaq. Natriumla və hidrogenin biri əvəz olunacaq kaliumla. Olacaq alınma məhsulu natrium kalium SO4. Yəni natrium kalium sulfat. Və burada baxıram, 2 dənə OH-ım var, 1 dənə H-ım var. OH-ım çoxdursa əsası duz olacaq. 1 dənə xlor gəlirsə birləşməyə 1 OH-ım çıxacaq. Yerdə nə qaldı? Kalsium OH, 1 dənə OH çıxdı, 1 dənə xlor gəldi onunla nə olacaq? OH xlor + H2O təbii ki. Və burada alınan bizə duzun növünü istədiyinə görə əsası duz olacaq və 2 OH-ım var, 2 dənə H-ım var. Deməli burada normal duz CuSO4 + 2H2O alınacaq. Normal duz verəcək, çünki saylar bərabərdir. OH-nı H-ın sayı bərabərdir. Növbəti də isə şura bax, burada bir dənə çox diqqətli olmaq lazımdır. Əgər sizə əsası duz verilib, əsası duzun tərkibindəki turşudan fərqli turşu gəlirlərsə üzərinə mütləq olaraq bu reaksiyadan qarışıq duz alınacaq. Yəni buradan NaOH çıxıb brom bileşəcəcək, ocaq CuBr, xlor və üstəgəl H2O əgər yox. Məsələn, bizə versəydi ki, əgər Cu(OH)Cl üzərinə gəlsəydi HCl. Məhsəq yətdirmişdim, yadda saxla. Əgər dedik ki, əsasın duzun tərkibində olan turşudan eyni turşu gələcəksə, bu zaman normal duz alınacaq. Bax, çox-çox diqqətli olmaq lazımdır bu nüanslarda. Üstə gələk H2O, bir xlorum vardı, çıxdı, bir xlor da gəldi, o da CuCl2. Amma burada OH çıxdı, brom gələndə oca iki cür turşu qalığı oldu deyə qarışıq duza keçdi. Bu qədər. صادق